Test tapşırıq nömrə 1. Verilmiş sual işarəsinin yerinə hansı sözlər yazıla bilər? Bu test tapşırığının bizə cədvəl verilib. Cədvəlin 3 sütunu var. Birinci sütun amonimlərə aiddir. Amonim ifadəsinin altında avar və şiş amonimləri verilib. Üçüncü sətirdə sual işarəsi qoyulub. Çox mənalı sözlər sütununda birinci sətirdə baş, üçüncü sətirdə isə ətək sözü verilib. Və bizə ikinci sətirə uyğun gələn çox mənalı sözü müəyyənləşdirmək tələb olunur. Üçüncü sütunda tək mənalı söz ifadəsi verilib və tək mənalı sözlər ifadəsinin altında kainat və kosmos sözlər verilib. Bu sütunda da birinci sətirə tək mənalı sözü müəyyənləşdirməliyik. Bir-bir bəndlərə baxaq. A bəndi. A bəndinə ilk söz süfrə sözüdür. Bizə ilk söz amonim olaraq lazımdır. Süfrə sözü amonim ola bilmədiyi üçün A bəndini çıxarırıq. B bəndi. Bu bənddə ilk söz inci sözüdür. İnci sözü amonim ola bilir. İkinci söz telefon sözüdür. İkinci söz bizə çox mənalı söz kimi lazımdır. Amma telefon sözü çox mənalı söz ola bilmir. Çıxarırıq. Ona görə B bəndini çıxdıq. C bəndi. İlk söz don sözüdür. Don sözü amonimdir. İkinci söz tar sözüdür. Tar sözü çox mənalı ola bilmir. Amonim sözdür. Üçüncü söz də tər sözüydü. O amonim idi. Tək mənalı ola bilmirdi. C bəndinə çıxarırıq. D bəndi ilk söz əsir sözüdür. Əsir sözü amonim ola bilmir. Ona görə D bəndinə çıxarırıq. E bəndi. E bəndinə yal sözü amonimdir. Mənalarından biri heyvana hazırlanan yemək deməkdir. Digər mənası isə atın və bəzi heyvanların boynu üst hissəsində bitən uzun tüklər deməkdir. Demək, yal sözü birinci sütunda üçüncü sətirə yazıla bilər. İkinci söz göz sözüdür. Göz sözü çox mənalı sözdür. İkinci sütunda ikinci sətirə yazılır. Üçüncü söz respublika sözdür. Respublika sözü tək mənalı sözdür. Bu da üçüncü sütunda birinci sətirə yazılır. Birinci test tapşırığının düzgün cavabı E bəndidir. Test tapşırıq nömrə 2. Altın xətt çəkilmiş hansı hissənin yalnız qrammatik mənası var? Qaydadan bilirik ki, köməkçi hissərinin və şəkilçərin yalnız qrammatik mənası var. Onların leksik mənası olmur. Bizə verilən nümunəyə baxaq. Uşaqlar və yaşlılara qarşı qayğıkeş davranmaq vacibdir. Nümunəyə diqqət yetirəndə görürük ki, uşaqlara sözündə sözün kökü uşaq sözü, yaşlılara sözündə də sözün kökü yaş sözü, davranmaq sözündə davran sözü, vacibdir sözündə vacib sözü, yəni sözün, bu dörd sözün dördündə də kökü işarələnib. Amma qayğı keş sözündə isə sözün kökü qayğıdır. Burada keş şəkilsi göstərilib. Yəni qayğı keş sözündə keş şəkilsinin altına xətt çəkilib. Demək, birinci, ikinci, dördüncü, beşinci sözlər sözlərin köküdür, əsas nüksəsidir. Onların həm nüksik qrammatik mənası var. Amma qayğıkeş sözündəki keş şəkilçidir. Şəkilçin yalnız qrammatik mənası olur. İkinci test tapşırığının cavabı C bəndi olacaq. Test tapşırığı nömrə 3. Hansı frazoloji birləşmə deyil? A bəndi. Ürəyinə yatmaq. Bu, frazoloji birləşmədir. Mənası nə isə bəyənməkdir. B bəndi. Ürəyə ağzına gəlmək.
Bu birleşmede frazoloji birleşmedi. Özde amonim frazoloji birleşmedi. Mənalarından biri iğrenmek, digeri ise bərk qorxmaq demektir. C bendi, üreye gitmek. Üreye gitmek frazoloji birleşmedi. Mənası neyse həddindən çox beğenmek və yaxud da huşunu itirmek demektir. Yəni, ürəyə getmək amonim frazoloji. D bəndi, ürəyə döyünmək. Ürəyə döyünmək frazoloji birləşməsi yoxdur dilimizdə. Yeri gəlmişkən, onu da qeyd edək ki, bu birləşmənin daxilində olan sözlər məcazilikdə ifadə etmir. Testin cavabı D bəndidir. E bəndi, ürəyə yanmaq. Ürəyə yanmaq frazoloji birləşmədir. Özdə amonim frazoloji birləşmədir. Mənalarından biri susamaq, digəri isə kiminsə halına acımaq deməkdir. E bəndini çıxarırıq. Üçüncü test tapşırığında cavab D bəndidir. Test tapşırı nömrə 4. Yalnız samitlərin yazışa bağlı səhvə yol vermiş sözləri müəyyən edin. Şərtdən də başa düşdüyümüz kimi elə bir sözlər seçməliyik ki, orada samitin yazışında səhvə yol verilsin. Saitin yox. Bunun üçün sözlərin düzgün orfoqrafiyasını qeyd edək. Birinci söz qaranlıq sözüdür. Qaranlıq sözündə yalnız samitin yazışında səhvə yol verilmişdir. Biri seçirik. İkinci söz velosiped sözüdür. Bu sözdə saitin və samitin yazışında səhvə yol verilmişdir. İkini çıxarırıq. Üçüncü söz lövhə sözüdür. Bu sözdə yalnız samitin yazışında səhvə yol verilib. Üçü seçirik. Dördüncü söz işləyəndə sözüdür. Bu sözdə həm samitin, həm də saitin yazışında səhvə yol verilmişdir. Çıxarırıq. Beşinci söz səhmdar sözüdür. Səhmdar sözündə sözün yazışında artıq olaraq i hərfi göstərilib, olmalı deyildi. Bu sözdə yalnız saatin yazışında səhvə yol verilib, çıxarırıq. Altıncı söz dalğıc sözüdür. Bu sözdə yalnız saatin yazışında səhvə yol verilib, altını seçirik. Dördüncü test tapşırığında cavab E bəndi olacaq. Test tapşırığı nömrə 5. Verilmiş cümlələrdə nöqtənin yerinə hansı bənddəki amonim sözlər yazıla bilər? A bəndi. İlk söz az söz verib. Az sözü amonim sözdür. Az danışan şirin söz etməz. Az sözü birinci cümlədə nöqtənin yerinə uyğun gəlmir. İkinci söz meşə sözüdür. Meşə sözü ümumiyyətlə heç amonim ola bilmir. A bəndini çıxarırıq. B bəndi. Acı danışan şirin söz etməz. Acı sözü amonimdir və nöqtənin yerinə uyğun gələ biləcək sözdür. İkinci söz dağ sözüdür. Dağ sözü amonimdir. Dağ başından duman əskik olmaz. Dağ sözü də yerinə oturur. Testin cavabı B bəndidir. C bəndində çox və ev sözləri verilib. Ev sözü amonim ola bilmir. C bəndini çıxarırıq. D bəndində yüz və tağ sözləri verilib. Yüz sözü amonim söz deyil. D bəndini çıxarırıq. E bəndində köbut qala sözləri verilib. Köbut sözü amonim ola bilmir. E bəndini çıxarırıq. Beşinci test tapşırığında cavab B bəndidir. Test tapşırığı nömrə 6. Bəndlərin birində hər iki sözün həm kökü, həm də şəkilçisi fərqli təhsil olunur. Bu testi həll etmək üçün sözlərin tələffüz şəklini qeyd etmək lazımdır. A bəndi. A bəndində gəlsin söz verilib. Gəl sözün kökü. Sin şəkilçidir. Düsturlar sözünün düstur sözün kökü. Lar şəkilçidir. Gəlsin sözün nə kökü, nə də şəkilçisi fərqli təhsil olunmur. Düsturlar sözündə kök də fərqlənir, şəkilçi də fərqlənir. Amma gəlsin sözünə fərq olmadığı üçün A bəndini çıxarırıq.
B bəndinə dəftərlə sözü verilib, bir də igiddir sözü verilib. Dəftər sözün köküdür. Lə şək keçi forması olan qoşmadır. İgid sözün köküdür. Dir xəbərlik şəkilsidir. Dəftərlə sözünün yazışında kökdə T hərfi D səsinə keçir. Lalə şək keçi forması olan qoşma nə şəklində deyilir. Yəni sözün kökü də şəkilsizə fərqlənir. İgiddir sözündə sözün kökündə olan D hərfi T səsinə keçir. Dir xəbərlik şəkilsi D formasından tələffüz olunur. Demək, B bəndinə verilən hər iki sözün həm kökü, həm də şəkilsi fərqlənir. Testin düzgün cavabı B bəndidir. C bəndinə baxaq. Şagirdlər söz verib. Şagird sözün kökü, lərcəm şəkilsi. Şagirdlər sözündə sözün kökündə olan D hərfi T səsinə, şəkilçidə olan L hərfi D səsinə keçir. Qaçarlar sözü verilib ikinci söz C bəndinə. Qaç sözün kökü. Ar, ər, qeyriqət gəliş zaman, lar, xəbərlik şəkilsi. Burada sözün kökü fərqlənmir. Burada ar, ər, qeyriqət gəliş zaman şəkilsinin ər hərfi l səsinə keçir. C bəndinə çıxarası olacaq. D bəndi, arabaya sözü, vətəndən sözlər verilib. Araba sözün köküdür, y bişirici, a yönlü hal. Arabaya sözündə sözün kökündəki A hərfi I səsinə keçir, amma şəkilçidə fərq yaranmır. Vətəndən sözündə vətən sözün köküdən çıxış xal şəkilçidir. Sözün kökündə fərq olmur. Şəkilçidəki D hərfi N səsinə keçir. D bəndinə çıxarası oluruq. E bəndində baxarkən və gücə sözə verilib. Baxarkən sözünə bax sözün köküdür. Arkən feyli bağlama şəkilçidir. Sözün kökü də şəkilçidə fərqlənmir. Güclə sözündə isə sözün kökündə olan C hərfi J səsinə keçir. Lə şəkilçisi isə nən. Nən şəklində tələffüz olunur. E bəndinə çıxarırıq. 6-cı test tapşırığına cavab B bəndidir. Test tapşırığı nömrə 7. Ahəng qanuna tabi olan şəkilçilərdən ibarət bəndi müəyyənləşdirin. Qaydadan da bilirik ki, bir cür yazılan şəkilçilər əsasən ahəng qanuna tabi olmur, 2 və 4 cür yazılan şəkilçilər isə ahəng qanuna tabi olur. 1. Casına və kir şəkilçiləri verib. Casına, cəsinə 2 cür yazılan şəkilçidir. Kir bir cür yazılan şəkilçidir. Ahəng qanuna tabi olmur. 2. Kar və sağ şəkilçiləri verilib. Kar və sağ şəkilçiləri bir cür yazılan şəkilçilərdir. Ahəng qanuna tabi olmur. 3. V şəkilçisi verilib. İ V şəkilçisi alınmış şəkilçidir. Bir cür yazılan şəkilçidir. Ahəng qanuna tabi olmur. Lar iki cür yazılan şəkilçidir. Ahəng qanuna tabi olur. 4. L və Ç şəkilçiləri verilib. L 4 cür yazılan, Ç da 4 cür yazılan şəkilçidir. Ahəng qanuna tabi olur. 5. Laş və ıq şəkilçiləri verilib. Laş şəkilçisi 2 cür yazılan şəkilçidir. Lıq şəkilçisi 4 cür yazılan şəkilçidir. Ahəng qanuna tabi olur. 7-ci test tapşırığına cavab C bəndidir. Test tapşırığı nömrə 8. Sintaksik üsula yaranmış söz seçin. İlk öncə onu qeyd etmək lazımdır ki, sintaksik üsula yaranmış sözlər 2 və daha artıq sözün birləşməsindən yaranır. A bəndi. A bəndində yemək xana söz verilib. Y feili sözün köküdür. Mək və xana leksik şəkilçilərdir. Bu söz morfoloji üsula yaranmış sözdür. A bəndini çıxarırıq. B bəndi. Alimlər söz verilib. Alim sözün köküdür. Lərcəm şəkilçisi qrammatik şəkilçidir. Bu söz qrupça sadədir. Çıxarırıq. C bəndi. C bəndinə qızıl ağac söz verilib. Qızıl ağac sözünün tərkibində iki söz var. Qızıl və ağac. Bu söz sintaksik üsul yaranmış sözdür. C bəndini qeyd edirik. D bəndi. Gicitkən söz verilib. Bu söz ümumiyyətlə kökdən ibarətdir. Sadə sözdür. Çıxarırıq. E bəndi. Dostpərəst. Dost sözün köküdür. Pərəst, leksik şəkilçidir.
Bu söz morfolojisi ile yaranmış sözdür. Çıxarırıq. 8-ci test tapşırığında cevap C bəndidir. Test tapşırığı nömrə 9. Yanlış fikri müəyyən edin. A bəndi. Sözün tərkibini öyrənən elm sahəsinə morfemika deyilir. Bu fikir düzgündür. B bəndi. Leksik şəkilçilər kimi qrammatik şəkilçilər də sözün leksik mənasını dəyişə bilər. Bu səhv fikirdir. Qrammatik şəkilçilər sözün yalnız formasını dəyişir. Onlar sözün leksik mənasını dəyişə bilmir. Testin cavabı B bəndidir. C bəndinə baxaq. Bir cür yazılan şəkilçilər sözün həm əvvəlinə, həm də sonuna artırıla bilir. Bu fikir düzgündür. Məsələn, bir savad sözündə savad sözün köküdür. Bir ön şəkilçi bir cür yazılan şəkilçidir. Və yaxud da ki, vətəndaş sözündə vətən sözün köküdür. Daş bir cür yazılan leksik şəkilçidir. C bəndini çıxarırıq. D bəndi. Leksik şəkilçilər 1, 2 və 4 cür yazılır. Bu fikir də düzgündür. E bəndi. Qrammatik şəkilçilər yalnız milli mənşəli olur. Bəli, qrammatik şəkilçilərin hamısı milli mənşəlidir. E bəndini çıxarırıq. 9-cu test tapşırığında cavab B bəndidir. Test tapşırığı nömrə 10. Cümlələrdəki frazoloji birləşmələrin sinonimlərinin ardıcıllığını müəyyənləşdirin. Birinci cümlə. İmtahan nəticələrini eşidən balaca qanad açıb uçurdu. Bu birləşmənin sinonim tayı dünyanı onu bağışlamaq birləşməsidir. İkinci cümlə. İşin ağırlığını görən kimi yaxasını kənara çəkdi. Yaxasını kənara çəkdi frazoloji birləşməsinin sinonim tayı boynuna götürməmək birləşməsi olacaq. Üçüncü cümlə. Dostunun getdiyini görən ağca ağzını su alıb oturmuşdu. Bu birləşmənin sinonim tayı ağzını qıfıllamaq birləşməsi olacaq. Dördüncü cümlə. Bu xəbəri eşidəndə Nəriman cin atına minmişdi. Cin atına minmişdi frazoloji birləşməsinin sinonim tayı hirsindən zəncir çiynəmək olacaq. Demək, ardıcılıq bu cür gəlməlidir. 3, 1, 4, 2. 10-cu test tapşırığına düzgün cavab C bəndidir. Test tapşırığı nömrə 11. Oxşayaram sözün fonetik təhlilindəki səhvi müəyyən edin. İlk öncə sözün tələffüz şəklini qeyd edək. A bəndi. Vurğu üçüncü hecəyə düşür. Oxşayıram. Bəli, bu sözdə vurğu üçüncü hecəyə düşəcək. Sözün sonu am şəxs xəbəri şəkilsən qurtarır. O vurğu qəbul etmir. Vurğunun əvvələ üçüncü hecəyə düşəcək. A bəndini çıxarırıq. B bəndi. Sözdə qalın saatlərin ahəngi gözlənilmişdi. Sözün orfoqrafiyasına baxdıqda sözdəki samit hərflərin hamısının qalın olduğunu görəcəyik. Demək, B bəndi düzgündür. C bəndi. Yaşı ilə tələffüzü fərqlənir. Söz oxşayıram yazılır, oxşuyuram deyilir. Sözün yazışında olan A hərfi U səsinə keçdi, I hərfi U səsinə keçir. Demək, C bəndi düzgündür. Çıxarırıq. D bəndi sözdə 3 açıq, 1 qapalı saat işlənib. Sözün tələffüzünə baxdıqda, orada 2 ədəd açıq O və A saatlərinin, 2 ədəd qapalı U saatlərinin işlədiyini görəcəyik. Demək, səhv cavab D bəndindədir. Qeyd edirik. E bəndi sözdə 2 kar, 3 cinsli samit səsi var. Sözdə kar samitlər X samitidir, Ş samitidir. Cinkli samitlər Y, R və M samitləridir. Bəli, sözün tələffüzündə 3 ədəd cinkli samit səsi var, 2 ədəd isə kar samit səsi var. E bəndini çıxarırıq. 11-ci test tapşırığına cavab D bəndi olacaq. Test tapşırığı nömrə 12. Sözləri leksik mənalarına görə qruplaşdırın. Birinci söz sərinç sözüdür. Sərinç sözün leksik mənası C bəndinə verilib.
Misdən, saxsıdan düzəldilmiş ağzı gen qoplu qab. İkinci söz motiv sözüdür. Bu sözün leksik mənası D bəndində verilib. Müəyyən incəsənət əsərinin mövzusun əsas xətti. Üçüncü söz obyekt sözüdür. Bu sözün leksik mənası B bəndində verilib. Fəaliyyətin yönəldiyi hadisə, hədəf, mövzu. Dördüncü söz nov sözüdür. Bu sözün leksik mənası A bəndində verilib. Su axıtmaq üçün yarım dairə şəklində düzəldilmiş arx, kanal. Demək, 12-ci test tapşırığında düzgün cavab olacaq C bəndi. Test tapşırığı nömrə 13. Hansı sözə ön şəkilsi artırmaq olar? Bəndlərdə uyğun, xoş, düzgün, adam, bağban sözə verilib. Bu sözlərdən yalnız birinə. B bəndinə verilən xoş sözünə ön şəkilsi artırmaq olar. Naxoş. Xoş sözün köküdür. Na isə ön şəkilsidir. 13-cü test tapşırığında cavab B bəndidir. Test tapşırığı nömrə 14. Nümunədə fərqləndirmiş sözlərin hansı hecalarının vurğulu olduğunu ardıcılıqla göstərin. Səhərdər yuxudan tez oyat məni. Oyat, vurğu ikinci hecə düşür. Qoyma axşamlarda tez yatım ana. Qoyma sözünə mame inkar şəkilsi var, vurğu birinci hecə düşür. Bir qara daş bilər bu həyat məni. Həyat sözünə vurğu ikinci hecə düşür. Yuxularda keçsə həyatım ana. Yuxularda sözündə vurğu son hecə düşür, yəni dördüncü hecə. İndi isə ardıcılığı mənəşdirək. Oyat sözündə vurğu ikinci hecəyə düşdü. Qoyma sözündə birinci hecəyə. Həyat sözündə ikinci hecəyə. Yuxularda sözündə isə dördüncü hecəyə düşdü. 14-cü test tapşırığında düzgün cavab D bəndidir. Test tapşırığı nömrə 15. Vermiş sözləri hansı ardıcılıqla İ və Ü hərfləri artırılmalıdır? Müflis sözünə İ hərfi, mühüm sözünə ü hərfi, ümid sözünə i hərfi, müşkül sözünə ü hərfi artırılmalıdır. Yəni ardıcılıq e bəndində verildiyi kimi olmalıdır. İ, ü, i və ü hərfləri. 15-ci test tapşırığında cavab e bəndidir. Test tapşırığı nömrə 16. Vermiş cütlüklərdən biri sinonim deyil. Bu test tapşırığını yerinə yetirməzdən öncə onu qeyd etmək lazımdır ki, sinonimlər eyni səsə məxsus sözlər olur. A bəndi, A bəndə intiqam qisas sözləri verilib, bu sözlər sinonim sözlərdir, hər ikisinin eyni səsi kimi isimdir. B bəndi, uca hündür sözləri verilib, bu sözlər sinonimdir, hər ikisinin eyni səsi kimi sifətdir. C bəndi, səxavətə əl açıq sözlər verilib, bu sözlər də sinonim sözlərdir, eyni səsi kimi hər ikisi sifətdir. D bəndində şəkər və şirin sözləri verilib. Şəkər və şirin sözlər sinonim sözlər deyil. Şəkər niksəsi kimi isimdir, şirin isə niksəsi kimi sifətdir. Şəkər əşyanın adını bildirən sözlər qrupuna aiddir, şirin isə əşyanın əlamətini bildirən sözlər qrupuna aiddir. Testin cavabı D bəndidir. E bəndinə baxaq. E bəndə tam və bütöv sözlər verilib. Tam sözü bütünlüklə tamam mənasını ifadə etdikdə bütün sözünün sinonim variantı olur. Hər ikisinin niksəsi kimi sifət olur. E bəndini çıxarırıq. 16-cı test tapşırığı cavab D bəndidir. Test tapşırığı nömrə 17. Hansı ümüşək sözdür? A bəndinə nimdər söz verilib. Nimdər sözü ümüşək söz deyil. O dialek sözlər qrupuna daxildir. Leksik mənası döşəkçi deməkdir. A bəndini çıxarırıq. B bəndində güz söz verilib. Güz sözü köhnəmiş sözdür. Mənası payız deməkdir. B bəndini çıxarırıq. C bəndində tanışlıq söz verilib. Tanışlıq sözü ümüşək sözdür. C bəndi testin cavabıdır. D bəndində faks sözü verilib. Faks sözü ümüşək söz deyil. Çıxarırıq.
Ebene toplam sözü verilip toplam sözü manası cem demekti. Bu da ümüşek sözü grubuna ait değil. Yeni sözdü. 17. test tapşırığına düzgün cevap ceben dedi. Test tapşırığı nömer 18. Hansı variantta beraber işaresi koyulmamalıdır? A bende. Sabit sözleşmeleri. Sabit sözleşmeleri frazoloji birleşmelerdi. Frazoloji bölmesine aitti. Burada beraberlik düz koyulur. A bende çıkarırıq. B bende. Ahenk kanunu. Ahenk kanunu fonetik kanundur. Bu da düzgündür. C bende. Leksika. Leksika dilin lügat tərkib deməkdir. Bəli. Bu da düzgündür. Köhnəmiş sözlərə arxaizmlər deyilir. Bu da düzgündür. E bəndi. Leksikografiya lüğətləri tərtib edən deyil. Leksikografiya lüğətləri öyrənən dil şey bölməsidir. Bərabərlik burada səhv qoyulub. 18-ci test tapşırığında cavab E bəndidir. Test tapşırığı nömrə 19. Amonim sözlərin hansı hissəsinə aid olmasını nəzərə alaraq nöqtənin yerinə uyğun gələn bəndi müəyyən edin. İlk öncə bizə yol sözü verilib. Yol sözünün amonim mənalarından biri niksəsi kimi isim göstərilib. Digər mənanı biz tapıb, onun niksəsi müəyyənləşdirməliyik. Yol sözü didişdirmək mənasını ifadə etdikdə isə fe'l olacaq. Qır sözü amonim mənalarından biri niksəsi kimi fe'l verilib. Digər mənanı biz tapaq, qatı maddə ifadə edir digər mənada, bu zaman niksəsi kimi isim olur. Min sözü, min sözü amonim mənalarından biri niksəsi kimi say verilib, digər mənanı biz müəyyənləşdiririk. Min hərəkət bildirir, yəni məsələn ata minmək, bu zaman niksəsi kimi feil olur. Dolu sözün amonim mənalarından biri sət göstərilib, niksəsi kimi digər mənanı biz tapmalıyıq. Dolu göydən yağan yağıntı mənasını ifadə etdikdə, bu zaman isim olur, qeyd edək. Demək, bir rəqəmli yerinə feil, iki rəqəmli yerinə isim, üç rəqəmli yerinə feil, dörd rəqəmli yerinə isim yazılmalıydı. 19-cu test tapşırığında düzgün cavab B bəndidir. Test tapşırığı nömrə 20. Hansı qoşa samitlər yazıldığı kimi tələffüz olunur? Bunu müəyyənləşdirmək üçün samitləri sözün daxilində göstərək və tələffüz şəklini qeyd edək. Verilən nümunələrdən də görəcək ki, B bəndinə verilmiş samit qoşaqlarının yazışı tələffüzü fərqlənmir. Yerdə qalan samit qoşaqlarının isə yazışı tələffüzü fərqlənir. 20-ci test tapşırığında cavab B bəndidir. Test tapşırığı nömrə 21. Mətn məzmunundan çıxan əsas fikir hansı variantda verilmişdi? A bəndi. Dostsuz insan qanatsız quş kimidir. B bəndi. Ağılsız dostdan ağıllı düşmən yaxşıdır. C bəndi. Əldən qalan 50 ilə qalar. D bəndi. Daşın böyüyü yaxından gələr. E bəndi. Xoşbəxtliyin birinci şərti ağıllı olmaqdır. Mətnin məzmununa səsləşən fikir D bəndinə verilib. Daşın böyüyü yaxından gələr. Mətnində də deyilir ki, dəmir ona görə ağlayıb sızlayır ki, onu özündən olanlar vurur. Qızıl da həmən zərbələr alır, amma o cür qışqır-bağır salmır. Dəmiri də yandıran məhz o idi ki, onun yaxınları onu əzir. 21-ci test tapşırığında cavab D bəndidir. Test tapşırığı nömrə 22. Mətndə belə bir məlumat yoxdur. A bəndi. Qızıl dəmirin hay harayına dözə bilmir. Mətndə bu haqda məlumat var. Axırda dəmirin hay harayına dözə bilməyən qızıl dedi. Bu cümlədə bu göstərilib. A bəndini çıxaraq. B bəndi. Dəmir fəryadı ilə ürəkləri od salır. Qızıl nitqində dəmir üçün belə bir cümlə səslənir. Səsin də göyə qalxır, fəryadınla ürəklərə od salırsan. B bəndini çıxarırıq. C bəndi. Qızıl ağrılara dözüb səsini çıxarmırdı. Bu cümlədə verilib. Qızıl ağrılara dözüb səsini belə çıxarmırdı. C bəndini çıxarırıq. D bəndi. Dəmir və qızıla eyni zərbələr deyir. Bu cümlədə bu göstərilir. Onların hər ikisinə eyni güclə ağır zərbələr
vururdular. D bəndi çıxarırıq, E bəndi bir-birinin hay-harayına dözə bilmirdilər. Bu fikir səhvdir. Burada hay-haray salan dəmir idi. Onun hay-harayına dözə bilməyənsə qızıl idi. 22-ci test tapşırığında cavab E bəndidir. Test tapşırığı nömrə 23. Tünd rənglə verilmiş ifadənin birinci sözü aşağıdakilərdən hansı ilə əvəz edilsə, həqiqi mənalı ifadə alınar. Tünd rənglə verilmiş ifadə fəryad qopar ifadəsidir. Onun birinci sözü fəryad sözüdür. Demək biz fəryad sözünü elə sözə əvəz etməliyik ki, həqiqi məna yaransın. Gürültü qoparır. Gürültü qoparmaq məcazi məna ifadə edir. Biri çıxarırıq. Daş qoparır. Daş qoparmaq həqiqi mənadır. Söz qoparır. Söz qoparmaq məcazi məna ifadə edir. Çiçək qoparır. Çiçək qoparmaq həqiqidir. Haray qoparır. Haray qoparır məcazi mənadır. Demək, 23-cü test tapşırığında düzgün cavab D bəndidir. Test tapşırığı nömrə 24. Müqayisə cədvəlinin C xanasında yazıla bilər. A xanasına dəmir aid xüsusiyyətlər, B xanasına qızıl aid xüsusiyyətlər verilməlidir, amma C xanasında isə hər ikisi üçün ortaq olan xüsusiyyət göstərilməlidir. A bəndi ağrıları dözüb səsini belə çıxarmır. Bu, qızıl aiddir. A bəndini çıxarırıq. B bəndi fəryadı ilə dağa daşa səs salır. Bu yalnız dəmir aiddir. B bəndini çıxarırıq. C bəndi yaxınları tərəfindən əzilir. Bu da yalnız dəmir aiddir. Çıxarırıq. Ağır zərbələr alır. Bax, bu xüsusiyyət hər ikisinə aiddir. Qızıl da dəmir də ağır zərbələr alır. C xanasına D bəndi yazıla bilər. E bəndi bir-birinin hay harayına dözə bilmirlər. Bu, yalnız qızıla aiddir. E bəndini çıxarırıq. 24-cü test tapşırığına cavab D bəndidir. Test tapşırığı nömrə 25. Mətndə üzərində rəqəm yazılmış hansı sözün sinonim yoxdur? Üzərində rəqəm yazılmış sözlərin biri dünya sözüdür. Dünya sözünün sinonim taylarını. Demək olar, aləm, cahan. D bəndini çıxarırıq. İkinci söz axırda sözüdür. Axırda sözünün sinonim tayı sonda söz ola bilər. E bəndən çıxarırıq. Üçüncü söz döyürlər sözüdür. Vururlar sinonim ola bilər. Çıxarırıq. Dördüncü söz ürəklərə sözüdür. Ürək sözün sinonimi qəlb, könül ola bilər. Çıxarırıq. Beşinci söz sən sözüdür. Sən sözün sinonim variantı yoxdur. 25-ci test tapşırığında cavab B bəndidir.